Gəncə şəhəri 95 nömrəli aptekdə qanunsuz psixotrop dərman preparatlarının satıldığı iddia olunur. Sakinlərin dediyinə görə, hətta bu dərmanlar satılarkən Səhiyyə Nazirliyinin və xəstəxananın xüsusi möhrü olan resept tələb olunmur. Bura Gəncə şəhəri 95 aptekdir. Dərman satırlar, psixopatrop, nə bilim, lirika, stolun üstündə, tramadol. Baxın, girdim mən də çikladolu aldım. Dövlət tərəfindən tənzimlənən qiyməti 2 manat neçə qəpiydi, bir listini 5 manata verdi. Əlimdə reseptim ola-ola, 5 manata verdi. Artıq dərəcədə xahiş edirəm, bu aptek haqqında bir ölçü götürəsiniz. Gəncə şəhər 95 nömrəli aptek. Nə dərmanı, nə psixopatrop istəsəniz satır. Nə reseptdir, nə bir şeydir. Dövlət tərəfindən tənzimlənmiş dərmanı da götürüb mənə 2 manat neçə qutusu, 2 qutusu, 2 manat neçə qəpik olan dərmanı götürüb mənə 5 manata verib bir listini. Xahiş edirəm, bunun haqqında bir tədbir görəsiniz. Artıq dərəcədə. Tarif Şurasının qərarına əsasən, içində 2 kaset olur da bir paşqanın. 2 manat 50 qəpikdir. Bu bir kasetini, mənə 7 manata dedi, 5 manata verdi. Belə üzünə baxdım, heç bir şey istəmədi, nə resept, nə bir şey. Oğlan da gəldi böyüdən ki, 6 manat uzatdı, dedi qırmızıdan verdin amma. Polkanın altına belə baxanda gördüm, cənnət var orada. Şeyi doldurur, trama, lirika, hatta kəsir verir, paylır, tanıdığına, reseptsiz, zatsız. Vəbşəm, lirikanın Azərbaycanda satışı qadağandır, yəni girişi qadağandır. Haradan gətirirlər, bilmirəm. Həkim Qədir Həsənov deyir ki, bu tip dərman preparatlarının satışına Səhiyyə Nazirliyi xüsusi nəzarət etməlidir və xüsusi təyinat olmadan xəstəyə verilə bilməz. Bu dərmanları əlbəttə ki, birbaşa Səhiyyə Nazirliyi nəzarət edir və Səhiyyə Nazirliyinin xüsusi qrupası var ki, xüsusi nümayəndələri var ki, bu dərmanı nəzarət edirlər. Hansı xəstələrə yazılır psixotrop dərmanlar? Xüsusi həkim qrupu tərəfindən təyin olunmuş xəstələrə yazılır psixotrop dərmanlar. Və buna göstəriş olmalıdır. Göstəriş uzun müddətdə ağır xəstə olan, onkoloji xəstə olanlar, həyatın son anlarını yaşayan, ağrılarda cüzi hiss eləsin, ağrı sindromu yaşaya bilmir xəstələr, ona görə həyatını rahat yaşaya bilsin, ömrünü rahat başa vursun deyini həkim komissiyası tərəfindən xüsusi nümayəndə təyin olunur. Bu nümayəndələr həmin bu dərmanlara göstəriş var, yoxsa yox, və təyin edirlər. Qədir həkim deyir ki, bu cür dərmanların ölkəyə giriş-çıxışını hüquq mühafizə orqanları tənzimləməlidir. Onun fikrincə, reseptsiz bu cür dərman satışını edən apteklər kimlərsə tərəfindən himayə olunur. Hüquq mühafizə orqanları nəzərdə tutmalıdır. Bu çox faciəvi bir haldır. Həddindən artıq, mən də eşidirəm oradan buradan, çox maraqlı ki, bəzi xəstələr həkim qəbuluna gəlir və onlar da dərmanların aptekdən biz alırıq, bizə təşkil edirlər, deyirlər. Ancaq mən bir cəhə sual vermişəm ki, heç vaxt onlar yer göstərmirlər. Sən vurmadın, mən yıxılmadım. Yəqin ki, bu satılır ki, bunlar alırlar. Yəqin bu dərman resifika daxil olur ki, bu dərmanlar alırlar. Əlbəttə ki, apteklər, o xüsusi yəqin apteklər var. Adi, biz yazırıq hərdən birdən allergi xəstələrə və dərman müalicəsi zamanı görürsən ki, biz dimidrol yazırıq, adi dimidrol, ki, onu apteklər vermirlər. Deyilir ki, satışı qadağandır. Belə bir ağır dərman satışını aptekdə təşkil edilmiş bir böyük bir cinayətdir. Mənim münasibətim çox pisdir. Əlbəttə ki, bu bizim millətin genofonduna böyük təsir göstərir. Və bu mütləq bunu hüquq-mühafizə orqanları nəzarət etməlidir, qabağını almalıdır. Ya sərhəd keçid məntəqələrindən gəlir bu. Respublika daxil olur ki, heç nə yaranmır ki, onun gətirən şəxslər var, bunun himayədarları var. Onları bilmək lazımdır, kim gətirir, kim satdırır. Bunlar istədiyi vaxtı geyib ala bilirlər. Bu necə ola bilir? Biz adi, məsələn, mən yazıram, dimidrolu, peçəsiz, aptek vermir, bunlar gedir istədiyi vaxt ala bilirlər. Bax, bu gördüyümüz dərmanları Gəncə şəhəri 95 aptekdən almışam. Bunları reseptsiz almışam yəni. Reseptsat heç nə istəmiyiblər. Dövlətin tənzimlədiyi qiymət çıqladol üçün 2 manatdır. Özü də 20 dənəsi. Bu adam bir dənə bax bunu verir 5 manata. Bax bu. 10 manata da budur. 10 manata da budur. Xahiş edirəm bu 95 aptekindən onun haqqında bir tədbir görəsiniz. Baxın. Heç birinə resept istəməyib. Onun haqqında bir tədbir görürsün. Qabağı məhkəmədir.
arxası icra hakimiyyətidir. Qabağında məhkəmə olula, arxasında icra hakimiyyəti. Bu adam dərman satır. Əl altından lirika, tramal, çikladol, nə bilim, psixopatrop dərmanları tanıdığı adamlara verir də bildir, nətər. Tanıdığı adamlara verir. Neçə olanlar ki, cavan-cavan uşaqlar girir. Bütün cəmatı zuluma qoyublar. Çox xahiş edirəm, bunun haqqında bir tədbir görün. Gəncə şəhəri 95 nömrəli aptek. Adı 95-dir. Artıq dərəcədə xahiş edirəm. Çünki bu dərmanlar reseptlə satılmalıdır. Tramalın resepti də qırmızı reseptlə olmalıdır.